Bilmiyorum, canavar kimi cevap vereceksiniz. Ama canavar kimi cevap vermediniz. Çok təəssüf edirəm. Baxaq suallarımıza. Termodinamik əsasları, daxili enerji, bir atomlu ideal qazın daxili enerjisi. Sual. 16-ya kadar sual 11. 11. Bir atomlu ideal qazın daxili enerjisi ən kiçik qiyməti diaqramdakı hansı nöqtəyə uyğundur? Daxili enerji görsən P-nin V-dən asılılığını verir sənə. P-nin V-dən asılılıq qrafiki verilib sənə. Mən daxili enerjinin hansı düsturundan istifadə edəcəm? U bərabərdir 2-dən 3 PV düsturundan istifadə edəcəm. Yəni hansı ilə necə asılıdır? Düz mütənasib asılıdır. İndi bizə deyir ki, hasil ən kiçik olsun. Hasilin ən kiçik olması üçün qrupların hər biri nə olmalıdır? Kiçik olmalıdır. O da bu nöqtəyə uyğun gəlir, o da bir nöqtəsidir. V-nin kiçik qiyməti 1 ilə, buradakı neçə rəqəm? 2. 2. P-nin ən kiçik qiyməti 1 ilə, buradakı rəqəm neçədir? 4. Ortak nöqtə olacaq 1, ona görə cavabımız olacaq 1 nöqtəsində daxili enerjimiz ən kiçikdir. Sonra 21. Sabit kütləli bir atom ideal qaz üzərində qapalı proses aparılmışdır. Diaqramın hansı hissəsində ideal qazın daxili enerjisi azalmışdır? Hə, daxili enerjinin azalmağından danışırıqsa, P-nin V-dən asılılıq qrafiki verilib. Bu tərs mütənasib ki, ox aşağıdır, elə mi? AB, BC, CD, DA. Belədir daha qrafik. Hə, indi fikir verin. Daxili enerji nədən asılıdır? Temperaturdan. CD hissəsi bizdən ötürü izoterm olduğuna görə CD hissəsində T-miz konstantdır. Ona görə CD hissəsində daxili enerji nə olacaq? Sabit olacaq. Yəni daxili enerjimiz dəyişə bilər DA hissəsində, AB hissəsində, bir də BC hissəsində. İndi bizə deyir ki, daxili enerji azalmışdır, elə mi? Hə. İndi gəlin baxaq, birinci elə AB-dən başlayaq. AB prosesi izoxar prosesdir. İzoxar prosesdə daxili enerjinin üstünü 2-dən 3 PB yaza bilərik. P artığı üçün daxili enerji nəyə? Artar. AB hissəsi bizim işimizə yaramadı. Gəldik BC hissəsində. BC hissəsində də yenə eyni düsturdur. Bu izoxar prosesiydi. V konstantıydı. Bu isə izobar prosesdir. P konstantı. P konstant olub və V-miz nəyib? Artıb. V artığına görə daxili enerji nəyib? Artar. Demək ki, BC hissəsində getdi. CD hissəsində daxili enerji dəyişmir. Gəldik DA hissəsində. DA hissəsi yenə də təzyiq sabitdir. Həcm nəyib? Azalıb. Həcm azaldığına görə daxili enerjimizdə nəyəcək? Azalacaq. Ona görə doğru cavabımız nə olacaq? DA hissəsi. Aydındır. Yoxsa yox. Sonra. Soruşa bilərsiniz. Məsələn, düstura baxanda PV-dən yəni, tərs aslında. Niyə biz ona baxmırıq başqa şeyə baxırıq? Yəni, yuxarıda. Yox, buradakı məsələdə deyirsənsə, bu üçünün də dəyişdiyi halda. Üçünün də dəyişdiyi halda P ilə V tərs aslı olur. Oldu. Sən yəni burada daxili enerjini görsən qiymətini dəyişdirib. Sən daxili enerjinin qiymətini dəyişdirmişəmsə, T-ni dəyişdirmişəm. Avtomatik sən klaveron təlimini fikirləş. T-ni tapmaqdan ötürü, mən PV bölünsün T bərabərdir konstantdır. T-ni tapmaqdan ötürü PV bölünsün konstant ifadəsini alırsan. Düzdür? T-miz bunların ikisi ilə də düz asılıdır. Daxili enerji də T ilə düz asılıdır. İndi mən daxili enerjinin ən kiçik olmasını istəyirəmsə, bu T ən kiçik olmalıdır. T ən kiçik olanda, bunların ikisi ən kiçik olmalıdır ki, T ən kiçik olsun. Başa düşdün? Çünki onların hasil ilə düz asılıdır. Onların da üçünün də yəni, əgər mən burada izotermik prosesdən danışırdımsa, burada daxili enerji minimum qiymət deyəmərəm ki, daxili enerji qiyməti orada dəyişmir. Oldu? Bəs izotermik prosesdə ona görə dedik də, P-dən, V-dən asılı deyil. Niyə? Çünki P-V hasil özü dəyişmir. Oldu? Sonra? 15. 273 dərəcə Selsiyə temperaturda ideal qaz 546 dərəcəyə qədər qızdırılarsa, onun daxili enerjisi neçə dəfə artar? Hə, daxili enerji düsturu nədir? 3/2. Daxili enerji düsturu U bərabərdir 2/3 nü RT. Yəni daxili enerjimiz T ilə düz mütənasibatlıdır. Amma hansı T-dir o? Mütləq temperaturdur. Aydındır? Yəni bizim daxili enerjimiz mütləq temperaturla düz mütənasibatlıdır. Dərəcə Selsiyə düz asılı deyil axı.
Ona görə əvvəlcə sən nəyə edəcəksən? Onu çevirəcəksən kelvinə. Ondan sonra neçə dəfə fərq varsa onu təyin edəcəksən. Yəni sənin T1-in olacaq 273 üstə gəlsin 273. Eləcə 546 kelvin. İkinci isə T2 bərabərdir 546 üstə gəlsin 273. Bu neçə edəcək? 819. 819 kelvin. Hə, indi 819 546-dan neçə dəfə çoxdursa, daxil etmiş əməliyyat dəfə artır. O da 1.5 də deyəsən. Oldu. Başa düşdük. Yəni belə yaza bilərsən. U2/U1 bərabərdir T2/T1. Yəni 819 bölünsün 546. Sonra başqa sual. Yox sualınız. 46'ya kadar 39, 17 46'ya bakaq. Hə, 46 nömrə məsələ MKİ-də də var idi da, düzdür. Bax, əvvəlcə bizdən ötürü belə bir qabımız var, belə bir kolbamız var. Aydındır, bu tam da belə bir bu şəkilli kolbalı. İndi fikir verin. Bunun içərisində qaz var. Burada da nə var? Maye var. Maye görsən, tarazı vəziyyətindədir. Sonra bu qabı götürüb mayenin içərisində salanda buradakı maye qalxdı yuxarı. Bu mayenin yuxarı qalxması buradakı təzyiqin çoxalması deməkdir. Burada təzyiq çoxalıb ki, buradakı hava, qazın təzyiqi başlayıb mayenin iynəməyə yuxarı qaldırmaq. Başa düşdük. Məsələn, sən buradan bir dənə iynə salıb, oradakı qazı çəksəydin, bu maye qalxıb köçüləcəkdir bu qabı qalxıdır. Niyə? Çünki buradakı təzyiq qazalacaqdır, o gəlib girəcəkdir onun içərisində. Başa düşdük. İndi bu tərəfdə mayemiz qalxıb, yəni ikinci şəklimizə görə maye qalxıb. Yəni qazın təzyiqi burada nə edib? Artıb. Təzyiq artıbsa burada həcm sabitdir da, həcm dəyişir burada. Qabın həcmi dəyişməyəcək. Daxili enerjinin düsturunu 2:3, PV düsturuna əsasən həcmimiz sabitdir və təzyiqimiz artıb. Təzyiqimiz artdığına görə daxili enerji nə edəcək? Artacaq. Burada sənin arta bilər daxili enerjin, arta bilər temperatur. Dəyişməz olanlar kimlərdir? Qazın kütləsi dəyişməz, həcm dəyişməz, qazın sıxlığı dəyişməz. Aydındır? Çünki bu qapalı qab olduğuna görə necə? Hə, indi bu qabın içərisində maye, hava da ola bilər, qaz da ola bilər. Bunun içindən qaz çıxa bilər. Niyə sıfırlıq dəyişdir ki orada? Onda niyə suyun səviyyəsi yuxarı qalxır? Hə, suyun səviyyəsinin yuxarı qalxması bunun təzyiqinin çoxalması deməkdir. Aydındır, içərdəki təzyiqin, temperaturun artması deməkdir. Yəni belə deyək də, məsələn bunu biz maşınlarda hiss edə bilirik. Məsələn maşının o su baçoğu var da, maşının içərisində soyutma sistemində iştirak edən su baçoğu var. Normal soyuq vaxtı kapotu qaldırıb baxırsan ki, o su normal aşağı səviyyədir. Maşını sürürsən, gəlib saxlayırsan, qaldırsan, görürsən ki, oradan yuxarıda qalxır. Niyə? Çünki su qızıb genişlənir. Genişlənib, aydında öz səviyyəsini artırır. İndi burada da sənin qazın burada, belə deyək, təsıqlığın düsturu nədir? M/V. Bu qabın həcmi dəyişir. Fərqi yoxdur, buranın da daxilidir o həcmin içərisində. Dəyişir həcmi? Dəyişmir. Ondan sonra buradakı qazın kütləsi dəyişir. Dəyişmir. Sıxlıq niyə dəyişir ki? Sıxlıq kütlə bölsün həcmdir da. Başa düşdük. Sadəcə temperatur artır. Zərbələrin sayı artır. Zərbələrin sayı hesabına da təzyiq artır. Oldu. Sonra nəsə demişdik? 39 və 37. 37-də yazıb ki, orta kinetik enerjinin zamandan asılılığı verir. 37-i oruc izah eləsin bizə. 37-i deyilən görün oruc mənim. Necə yazmışsan? 37-ni yazmışam. Ben niyə 37 demişsən, 39 deyirsən? 37-ni dedilər çünki. Yox, sən 37 sonradan dedilər. Sən 39 demişdin bayaq. Mən heç 37 dememişdən qabaq. 37 dedim, mən sonra 39 dedim. Kinetik enerjinin nədən asılılığını verir bizə? Təzyiqdən asılmalı verir, bak bu şəkildə. 1-2 yazın. Avtomatik mən bilirəm ki, bu izotermik sıxılmadır. Hardan bilirəm? Çünki orta kinetik enerjimiz yalnız asılıdır. Nədən? Temperaturdan. T1
Temperatur da burada değişmiyor. Yani kinetik enerji burada değişmiyor. Kinetik enerji değişmiyorsa demek ki temperatur değişmiyor. Bu oldu T konstant. T konstantsa bu izotermik prosesdir. İzotermik prosesdə P ilə V tərs asılıdır. Burada P nəyini artıb. P artıbsa V nəyəcək? Azalacaq. Bu oldu nə? İzotermik sıxılma. Başa düşdünmü? İndi məndən nə istəyir? Məndən istəyir daxili enerjinin həcmindən asılıdır. Hə, izotermik prosesdə daxili enerji sabitdir. Çəkdim sabitliyini. Çünki demişdi ki, izotermik prosesdə daxili enerji dəyişmək mümkün deyil. Və həcmdə nə edəcəm? Azalacaq. Vəssalam. Tamam, getdi. Başa düşürük. Problemimiz var. Həm bu belə öyrənmək çətin bir şey deyil axı. Oruç. Köhnə dərsi deyil, öyrənməmişəm. Köhnə dərsi öyrənmədən şey var. Yəni termodinamikanın içərisi MK-indir da. Sən MK-ini öyrənmədən deyirsən ki, mən termodinamikadan nəsə yazacağım. Mümkün deyil axı elə bir şey. Mən sizə xatırladıram şahiclər. Dəftərə, qayda kitabına, nə bilim, ora, bura baxıb test yazmazlar. Əvvəlcə dərsi öyrənərlər, oxuyarlar. Dərs özümə danışa bilirəmmi? Bütün düsturları özümə deyə bilirəmmi? Bax, orada dəftərdəki kitab düsturların hamısını deyə bilirəmmi özümə? Ondan sonra başlayarlar test işləməyə. Yoxsa test işləyə, ay, görürsən bu nə idi? Çöndüm, baxdım, hə, o kitab işləyir. Kitab sənə deyir ki, qardaş, götür Ruskan, mən deyəcəm, sən yaz. O deyir, sən də köçürdürsən. Köçürtmək də, köçürtməyin ikinci adıdır. Arxadan çevirdin cavabları, şaqqarladın. Kitabdan baxıb yazdın, eyni şey, heç bir fərqi yoxdur. Prost kitabdan düstura baxanda bəlkə 1% oradan sənin yadında nəsə qala bilər. 1% 1%-də sən niyə orada yüksək nəsə göstərməyəsən. Sonra neçə var? 19 17 var, bir də 17-yə baxaq arxada. Əzləkə baş, əzləkə baş. Daxili enerjinin düsturu nədir? N² bölü 2 nü. Dərcəsi. Nə? Yazın. Hə, köçürmək istəyir, köçür. Hə. Daxili enerjinin düsturu nədir? N² bölü 2 nü. 2-dən 3 nü, R, T. Hansı T-dir oradakı? Kelvindir. Amma ora sənə nə verir? Selsi. Dərəcə selsi, joule deyil, dərəcə selsi. 273-4-ə vurur. Demək ki, sən daxili enerjini tapmaqdan ötürü U bərabərdir, 2-dən 3, nü, r, t düsturu var. T-ni də əvvəlcə t üstə gəlsin, 273-dən tapmalısan. Başa düşdüyü pala. Gələk bizə nə istəyir? Deyir ki, 1 atomlu ideal qaz izobar qızanda onun həcmi 4 dəfə artmışdır. Qazın başlanğıc temperaturu 27 dərəcə selsi. Yəni, başlanğıc temperaturumuz 27 dərəcə selsi, yəni bu demək ki, 300 kelvindir başlanğıc temperaturumuz. Bizdən nə istəyir? Deyir ki, genişlənmədən sonra onun daxili enerjisini hesabla. Genişlənmədən sonraki daxili enerjisi bax ikinci haldakı enerjisidir. Yəni T2-ni yazmalıyam ora. İndi izobar prosesdə V ilə T necə asılıdır? İndi izobar dedi, yoxsa izobar dedi? Hə, izobar deyil. İzobar prosesdə V ilə T necə asılıdır? Düz asılıdır. V-ni neçə dəfə artırıb? 4 dəfə. 4 dəfə. Temperatur neçə dəfə artacaq? 4 dəfə. Onda T2 necə olacaq? 1200. Bəs salam qutardı getdi. Yazırsan 2-dən 3 vurulsun 1, vurulsun 8, vurulsun 1200. Qutardı getdi. Mən daxili enerjinin dəyişməsi desəydi. Daxili enerjinin dəyişməsi desəydi 900 yazasaydı. Bəli, 1200-dən 300-ü çıxacaq. Otuz doqquz var hemen. Deməli 4, 1, 2, 3 qoy, mən qrafiki çəkim. Zeynəb, sən oxu məsələn şərtini. P-nin V-dən də, eləmi? Bir atomlu ideal qaz üzərində gedən qapalı prosesin qrafikiyə təsvir edilmişdir. İzofor soyumada qazın daxili enerjisinin dəyişməsi hansı ifadə ilə müəyyən edilir? Ay, sağ ol. Buradakı rəqəmlər mənə deyiləm, mənə necədir? P0, burada 3P0, V0, 3P0, burada V0, burada 3V0. İndi bizə deyir ki, izofor soyumada daxili enerjinin dəyişməsini tap, düzdür. İzofor soyuma. İndi baxın, bizim izofor proseslərimiz hansı keçidlərdir? 1, 4, 1 və 2, 3, düzdür. 4, 1 də izofor prosesdir, 2, 3 də izofor prosesdir. Amma bizə izofor soyuma deyil. Ona görə təzyiqi azaltmalıyıq, çünki temperatur azalır. 2, 3 prosesi. Yəni, mən daxili enerjini hesablayacağım, bax, bu hissə üçün. Burada həcm sabit qalır,
Ona görə də mən daxili enerjinin dəyişməsini həcm sabit yalqalı nə yazmışdım? V delta P yazmışdım. Düzdür? Bərabərdir. 2-dən 3. V-nin yerinə 3V0 yazacağım. Vurulsun delta P-miz də P0 çıxılsın 3P0-dır. Bərabərdir. 2-lər ixtisar olunacaq, qalacaq mənfi 9P0, P0. Yəni bizim daxili enerjimiz deyib azalıb. Var problemimiz. 40 da eyni qaydanın həll olunan məsələ. Bir də eyni şeydir. Orada da deyir ki, izobar genişlənmədə. İzobar genişlənmə hansı prosesdir? 1-2 prosesidir. Yazacaqsam 2-dən 3 P delta V. Başa düşdük. Eyni qrafikdir. Rəqəmlər dəyişməyib. Eyni bu qrafikdir. 41-də daxil enerjinin düz bunu yazacaqsam 2-dən 3 P delta V. 2-dən 3 P-nin yerinə 3 P0 yazacaq. Vurulsun delta V-miz də 3 V0 çıxılsın V0-dır. Bu da eləyəcək 9 P0 V0. Aydındır. Və 1-2 prosesinə uyğundur bu. 1-2 prosesi. Niyə? Çünki izobar qızma o idi. Və yaxud da izobar genişlənmə o idi. Başqa sual? Bu bəhsdə qaldı Zeynəb sualın. Evdən 46 idi sən sualın. Başa düşündə 46. 46-nı azala variantı verə bilər. Onu da deyəcəksin ki, təzid azalır, temperatur azalır, daxil enerjiyi tapmışdım. Sıxlığa görə soruşdum. Hə. Sıxlıqdakı o kolban, o maye ki var, ha, oradakı maye. O kolbanın içərisindəki qaz ancaq o maye olmasa çölə çıxa bilər. O maye orada olduğu müddətcə o kolbanın içərisində qaz çölə çıxamayacaq. Və yaxud da çöldən ora qaz girə bilməyəcək. Ona görə də orada kütlə də arta bilməz. Həcm dostu kolban həcmidir. Aydındır. Həcm də dəyişmir. Sıxlıq hələdir. Kütlə bölünsün həcm. Kütlə də dəyişməyib. Həcm də dəyişməyib. Deyir ki, sıxlıq da dəyişməyəcək. Oldu. Yaxşı, başqa sual. 51. 51. Bir atomun ideal qaz bir halından iki halına keçdikdə onun daxili enerjisi neçə dəfə azalar? Hə, daxili enerjimiz daxili enerjinin düsturunu 2-dən 3 PV yaza bilərsən daha və sənə də P-nin V-dən asılı qrafikini verir. Daxili enerji hasilə düz asılıdır. Bir vəziyyətdən iki vəziyyətinə gəlmişsən. Buradakı qiymət neçədir? 0.8. 0.2 bura. 0.8 bura. 15 bura. 30. İndi fikir ver. Təzyiq neçə dəfə azalıb? 2 dəfə. Həcm neçə dəfə azalıb? 0.8, 0.2 bölündə 2 düşür. Daha haloldur sənə. 4 dəfə də bu azalıb. Aydındır. Demək ki, daxili enerji bunların hasili dəfə, yəni 2 vurulsun 4 dəfə. Yəni neçə dəfə azalıb? 8 dəfə azalıb. Sonra getdi, 8 dəfə azalır. Onu yerinə qoyub yazmaq uzun gedir, tamam mı? Hesablaya bilərsən. O 2 bərabər 2-dən 3 P2-V2, o 1-də bərabərdir 2-dən 3 P1-V1. Hesablayıb, sonra da olar bir-birinə bölə bilərsən. Hə, elə. Heç nə. Sən onda imtihanına deyəcəksən ki, mənim vaxtım çatmaq. Burada 0.12, 0.18-ə bölənmişsən. O boşda da bir-birinə hər böldünməz. Kalkulator var da yanınızda mənim. Telefonu tık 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 vurduq, böldük. Düzdür. Termodinamikada iş. İşdə 6-cı suala baxın da mən. İdeal qazın izobar genişlənməsi zamanı xarici qüvvələrin gördüyü iş mənfi P delta V-dir. Qazın gördüyü iş müsbətdir. Da səndə nə istəyir? Xarici qüvvələrin gördüyü iş. Başa düşdün? Deyir ki, qazın gördüyü iş sən deyirsən P delta V-dir. Mən səndən soracağım xarici qüvvələr. O da mənfi A işləyir. Yəni mənfi P delta V-dir. Oldu. Məsələn, şərtini diqqət etmək lazımdır. Önəmlidir. Neçə var sonra? 14-də baxaq. Hə, diaqramın hansı hissəsində xarici qüvvələrin ideal qaz üzərində müsbət iş görməsinə uyğundur?
Xarici qüvvələrin müsbət iş görməsini istəyirsən, sıxılma olan, yəni həcmin azaldığı hissəyə baxacaq. Niyə? Çünki həcm azalanda qaz müsbət iş görür, daha doğrusu qaz mənfi iş görür, xarici qüvvələr müsbət iş görür. Bizə də xarici qüvvələrin müsbət iş görməsini istəyir. Qrafik 8-1-ci. İki dənə düzün tənasibli qoyaq belə. AB BC, CD sonra nə var? DA belə. Belə də qrafikimiz təxmin. İndi fikir ver, bax. AB ilə CD ilə iş görünməyəcək. Niyə? Çünki AB ilə CD-də, AB ilə CD prosesində P ilə, əslində T deyil burada, şey eləmir. P ilə T düz asılıdır. P ilə T düz asılı olanda həcm nə edir? Sabit qalır. Həcm sabit qalanda qaz iş görmür. Olur. İndi bizə lazımdır qazın mənfi iş görməsi. Çünki xarici qüvvələrin müsbət iş gördüyünü istəyir bizdə. Qaz da mənfi iş o vaxt görür ki, həcm azalsın. Düzdür. İndi bu AB ilə CD-ni sildik. Qaldı bizdən ötürü hansı variant? DA ilə BC hissəsi. İndi gəl BC-yə baxaq. BC-də temperatur artıb və təzyiq sabitdir. Təzyiq sabit. Temperatur artanda həcmdə onunla düz mütənasib olan eləyəcək, artacaq. Həcm artdığına görə burada qazın gördüyü iş müsbət olacaq. Bu bizim cavabımıza yaramadı. Gələcək DA hissəsində. DA hissəsində isə temperatur azaldığı üçün həcm azalacaq. Həcm azalarsa qaz mənfi iş görür, o zaman xarici qüvvələrin müsbət iş görür. Cavabımız nə olacaq? DA hissəsində olacaq. Əgər düz çəkmişəm toplar. Problem var Zeynə? Bir şey soracağım. Sorur. İndi burada altıncı sualda izovar genişlənmə deyib, amma biz mənfi P delta V-yə götürdük. Çünki xarici qüvvələr gördü iş istəyir. 9-cu sualda da deyir ki, xarici qüvvələr üzərində müsbət iş görür. Burada cavab izovar qızımı olur. İkisi eyni şey deyil ki. Neçə nə? 9-da cavab hansı izovar prosesdə xarici qüvvələr ideal qaz üzərində müsbət iş görür? İzovar qızımı olmayacaq, yox. İzovar soyma olmalı. İzobar soyma olmalı. İzobar soymadı, bəli. Xarici qüvvələr müsbət iş görməsini istəyirsə, sıxlıq azalmalı, həcm azalmalıdır. Həcm azalması da soymada baş verir də. Düz demir də cavabı. Yox, səhv yapmamışam. Səhv yapmamışam. Evdə onu fikirləşəm ki, bu necə olur? Sonra nəsə dedik? 21. 21. Tunca yazmamışam buranı. Niyə? Dində mən başa oxumuşum, oxudum bu səhəlisə. Mən hansı ilə danışıram şarjdə? Hansı ilə danışıram? Başa düşmürsünüzsə, deyin hansı ilə başa düşürsünüzsə, mən əziyyət çəkəcəm də, bir gecədir, nə olacaq? Bir gecə yatmayacam, orada dərsdə hansı sözlər var, hamısını çevirəcəm ingilisinlə. Gəl, burada ingilisə danışacaq sizə. Söz verin. Əgər ingilisə başa düşürsə, ingilisə gəlib danışacaq. Mən iki dənə başlıq keçdim. Və mövzu olaraq da evə nə deyirdim? İki başlığı işləyin deyirdim. Düzdür, daxili enerji, termodinamikada iş. Hər kitabda mənim termodinamikada iş üçüncü yerdə gəlir. Nə dəxli var ki? Var da orada termodinamikada işi bilirsən ki, müəllim termodinamikada işi keçib. Və vərəqliyim görür bu iş hardadır, bu nəzəriyyəsi hardadır. Tapacam, oxuyacam. Bunlar bir dənə variantı var, o da evə göndərmək. Vermişlər ideal qaz üzərində qapalı 21-də proses təsvir edilmişdir. Hansı hissəsində xarici qüvvələrin qaz üzərində müsbət iş görməsinə uyğundur? Yazmışsanız Zeynəb 21-ci sual. P-nin T-dən asılıdır da, yəni mən yenə V-dən asılı yazdım, hə, T-dən asılıdır. Deməli, bir dənə düzgün tən asılıyımız var, bir dənə bu var, sonra bir dənə bu var. A, B, belə də, B, C, C, D, D, A. Hə, indi bizə deyir ki, şarjlar, hansı hissədə xarici qüvvələr qaz üzərində müsbət iş görür.
Yəni, xarici qüvvə müsbət iş görsün, xarici qüvvə müsbət iş görəməsin, qaz mənfi iş görməlidir. Qaz nə zaman mənfi iş görür? Həcm azalanda, yəni delta V mənfi olanda. Yəni, sıxılma zamanı. Gəlirəm qrafika, başlayıram AB-dən. AB hissəsində P ilə T düz mütənasibasında həcm sabitdir. Həcm sabitdirsə, qaz iş görmür. Qazın gördüyü iş sıfırdır. Demək ki, xarici qüvvələrində gördüyü iş sıfırdır. Sonra gəlirəm BC hissəsinə. BC hissəsində təzyiq sabitdir. Təzyiq sabitdirsə, V ilə T düz asılıdır. Burada temperatur nəyiniyib? Artıb. Temperatur artdığı üçün həcm də artır. Həcm artırsa, delta V müsbətdir. Qaz müsbət iş görür, xarici qüvvələr isə mənfi iş görür. Bu da bizim cavabımıza uyğun deyil. Niyə? Çünki bizə lazımdır qazın mənfi iş görməsi. Aydınca, çünki xarici qüvvələr müsbət iş görsün. Gəlirəm CD hissəsinə şahidlər. CD hissəsində nə olacaq? Deyinə. Burada temperaturdan konstantı Q A-ya bərabər olur. Temperatur konstant deyil burada. Yəni T-yə çəkdikdə. Fikir. C-dəki T-nin D-dəki T-yini deyil. Yəni T-yə düşmür. Mən elə yazmışam, düz çıxır. Yo. C-dəki T-nin D-dəki T eyni deyil. Deyil. Eyni deyil. Bu C nöqtəsinin T-si bu nöqtədir. D nöqtəsinin T-si bu nöqtədir. Hansı böyükdür? C-nin T-si böyükdür. Düzdür. Hə, yaxşı, indi orada qaz müsbət iş görür, yoxsa mənfi iş görür? Müsbət. Niyə? Nəyə asasın? Artır. Nə artır? Azalı və ya atmıyor. Temperatur azalı. Başım qarışdı, niyə doldu? Hə. Deməli, şahislər, mən burada nə edirəm? İki dənə düz mütənasibliyi çəkirəm. Birini belə, birini də keçirdirəm sey nöqtəsindən. Düz mütənasibliyi o deməkdir. P ilə T düz mütənasib o deməkdir ki, bütün nöqtələrdə həcmi eynidir. Düzdür. Yəni, bura mən S yazmışamsa, burada S yaza bilərəm də, düzdür. Hə, indi D-dən S-yə gələndə həcm artır yoxsa azalır? Azalır. Azalır, düzdür. Yəni, D-dən S-yə gələndə həcm artır, amma S-dən D-yə geçsə həcm nəyəcək? Artacaq, düzdür. İndi S-dən D-yə gəlmişəm mən. Həcm nəyəyim? Artır. Yəni, S-D hissəsində də delta V-miz nə olub? Müsbət olub. Yəni, ayışdırıq müsbətdir. A isə nə olacaq? Mənfi olacaq. O nə izotermik proses deyil, nə izoxar proses deyil, nə izobar proses deyil, aydındır. O sadəcə kəmiyyətin üçünün nə dəyişməsidir? Başa düşdük. Yəni, soruşa bilər sizdən, bunu soruşa bilər. Niyə? Qoyar tutarsa sualı, deyər ki, nisbət elə. Tuncay deyəcəm, uzaq başı yazmayacaq, nə olacaq ki? Qaz müsbət iş görür. Bəli, qaz müsbət iş görür. Amma həcm artdığına görə. Çünki S-dən D-yə gələndə həcmimiz nəyindədir? Artdı. Yəni, D-dəki həcm, S-dəki həcm nəyindədir? Çoxdur. Və yaxud da belə də yaza bilərik də. Klaperon tənliyini də fikirləşə bilərsiniz. P-V bölünsün, T bərabər konstant olmalı deyil. S-dən D-yə gələndə P də azaldı, T də azaldı. Demək ki, V artmalıdır ki, o nisbət dəyişməsin daha. V də azalsa, o nisbət dəyişmiş olacaq, konstant olmayacaq. Başa elə də fikirləşə bilərsiniz və ya da belə qrafik seçib fikirləşə bilərsiniz. Qaldı bir dənə hansı prosesimiz? D-dən A-ya keçid prosesimiz. D-A prosesində izobar prosesdir. Temperatur azalıb. Temperatur azaldığına görə həcmdə ondan düz mütənasib olaraq azalıb. Həcm azalıbsa qaz mənfi iş görür. Qaz mənfi iş görürsə xarici qüvvədən müsbət iş görür. Ona görə də doğru cavabımız nə olacaq? D-A olacaq. Aydındır. Kör-köranə Nə tər gəldi, məsəl yazmaq lazım deyil. Başa düşmək lazımdır, dərk eləmək lazımdır ki, imtihanda qarşımıza çıxanda ispat lazımsa ispat eləyək, nə bilim, həll eləmək lazımsa həll eləyək. Başa düşdük, Zeynəb, yəni T-yə düşdüyünə görə deyil. T-lərin fərqli olduğunu gördüm da, T də fərqlidir, V də fərqlidir, P də fərqlidir. CD prosesində təzyiq də dəyişir, temperatur da dəyişir, həcm də dəyişir. Təzyiqlə temperatur azalır, həcm artır. Oldu, çünki bu nisbət sabit qalmaq. 24-dən AB deyil, mən deyil. Nə deyirsən, 24-dən nə deyirsən? Bax, mən indi bura baxıram, 24-də əzbərləməmişəm axımda. Qaz iş görmür, deyir. Hə, iş görmürsə, izoxar proses haradısa odur, bəli. İndi iş görmür də bəziləri yəqin ki, bu CD-ni də götürür. CD-ni götürən var cavab olaraq. Sadəcə AB-ni götürəcək, çünki izoxar proses sadəcə AB-dir. Yəni, CD izoxar proses deyil. Mən o izotermik götürmüşdüm, T-yə düşürüm. Hə, izotermik də deyil.
T'ye perpendikuler düşseydi izotermik olan. Yani ben SD'ni belə çəksəydim, bəli, sən deyərik. Oldu. Bəli də 24 ilə 25 arası tip baxarsa kimi. Onun nə fərqi var şərtində? Biz de neyse. De 25 baharatız. O fərqi bilmədi ötürü olursa ders olmaq lazım. Yox, hemen deyim. Ha. Yani birinde birinde de sabit kütləliyi. 24'te deyir ki, qaz iş görmür, sadəcə AB hissəsidir. Yəni izoxal prosesdə. 24-25, orada da AB'dir. 25'te de diagramın hansı qaz üzerinde iş görülmür. Qaz özü iş görmürsə, üzerinde de iş görülməyəcək. Ha? O da AB'dir onda. Bəli, o da izoxal prosesə aiddir. Belli 13 sabahda təxmini düzəldib şuan niyəsini bilir. 13. Silindrik formalı qabda poşenin altında 1 atom nitrat qaz vardı. Qazın izobar genişlənməsi zamanı qazın gördüyü işi hansı cihazların köməklə təyin etmək olar? Deməli bizdən ötürü manometr var orada, bir xətt keç var da. 2 3. Niyə xətt keç? Niyə xətt keç deyim? Xətt keç. Nə sualdır? 13. 13-cü sual. Bu qab silindirik qab. Bu da Porsche. Sənin Porsche'nin varsa sahəsi var. Düzdür. Sənin həcmin S vurulsun H'dır mı? Və ya da S vurulsun delta ilə deyək ha. S vurulsun delta H. Düzdür. İndi sən S var onsuzda. Porsche'nin neçə santimetr yerini dəyişdiyini nəyinə təyin edəcəksən? Xətt keçlə. Düzdür. Və bizim gördüyümüz iş də nədir? P delta B'dir. Xətt keçlə sən delta V-ni tapa bildin. Çünki S var idi, S də tapa bilərsən də xətt keçlə. Diametrini ölçəcəksən, pi d kvadratı bölünsün 4-də dairənin diametrini tapacaqsan. Düzdür. H-ı da xətt keçlə hesablayacaqsan, delta V xətt keçlə hesablandı. P təzyiq qaldı bir dənə. Təzyiq də nəylə hesablanır? Manometrlə. Vəssalam. Ona görə də cavabımız manometr və xətt keç olacaq. Başa düşdük. Sonra otuz? Altı. Figurların sahəsi, üç bucaqların sahələrini tap, böl birbirine. Ne demişdik? Demişdik ki, iş P delta V oldu ona göre. Yani təzyiqlə həcmin dəyişməsi hansı oldu ona göre. Qrafikin altında kalan figurun sahəsi hesablamaq yeterlidir. Aydındır. Kiçik üç bucağın sahəsini tap, böyük üç bucağın sahəsini tap. Sonra da olar birbirine böl. Yazım lövhədə hesablayayım üç bucağın sahəsini. Düz bucaqlı üç bucaq sahəsi S figur bərabərdə A iştirikdir. O da AB bölünsün 2-dir. Katetlər hasilin yarısı. 38. 38. Yazalım bir tane Zeynep 38. Bir yana o sual hoşuna geldi. Deseydi, 38'e kadar problem yok da. Hı, alır. Hayır. Allah Allah. Deməli, bura A'dır, bura B'dir. Bura C'dir, bura D'dir. Düzdür. A nöqtəsinə uyğun. Buram verib V0, buram verib 2 V0. Buram verib 1.5 T0. Buram verib 1.5 T0. Buram da verib 3 T0. Ha, kitabdan baxırsan, ben baxmadan səndən düz deyirəm yerlər. Nə əzbərəmişəm? Nə əzbərəmişəm? Baxdım da, ora baxdım. Hə. İndi şahıslar bizə deyir ki, bizə deyir ki burada, mən birbaşa T düsturundan istifadə edəmazam. Deməli bizə deyir ki burada ümumi hissədə, yəni A, B, C, D, A hissəsində görülən işi tapın. Nuray neyini? Nuray deyir ki, müəllim, A iştirik D ayna, yəni bu hissə ilə, A iştirik B, C bir-birinə bərabərdir və sıfırdırlar. Niyə?
Çünkü izofor prosesdir. İzofor prosesi iş yoxdur. Yəni iş var sadece AB'de ve CD'de. AB'de qaz müsbət iş görəcək çünkü genişlənmədir. CD'de qaz mənfi iş görəcək çünkü sıxılmadı. Düzdür? Belə. İndi gəlin AB'deki görülənişi bizə A verib şarjlar. Gəlin AB'deki işi tapaq. Baxın, birincisi V ilə T necə asılıdır? Düz asılıdır. A nöqtəsindən B nöqtəsinə gələndə V neçə dəfə artıb? Temperatur neçə dəfə artmalıdır? O da işte. Onda buradaki temperaturumuz T0 bölünsün 2 değil mi? Yani 0,5 T0'dır. Düzdür. 2 defa artanında T0 edilecek daha. Gəlirəm A işlirik AB'ni hesablayalım. A işlirik AB'miz nü R delta T'dir. Bərabərdir. Nü R vurulsun T0 çıxılsın 0,5 T0. Bu da edilecek 0,5 nü R T0. Bunu bizə verib A. Deyib ki AB hissəsini görünəniş aldı. Yəni, harada 0,5 nüyer T0 görsəniz, ona A deyin, deyir. İndi gəlin SD'deki işe baxaq. A işlilik SD bərabərdir. Nü R delta T yazacağım. Yenə də bərabərdir. Nü R vurulsun 1,5 T0 çıxılsın 3 T0. Mənfi 1,5. Mənfi 1,5 onu mən belə yazıram. Mənfi 3 vurulsun 0,5 nüyer T0. Yaza bilərəm da. Bu məndən ötürü nə idi? A. A idi. Nə aldım? Mənfi 3A. İndi məndə ümumi iş istəyir. 3A üstə gəlirsin A, eləyəsin mənfi 2A. Bas, tamam. Aydındır. Sonra. Başqa sual yoxdur. Başqa sualımız yoxdursa, o zaman dərsimizin davamını keçək. Bağlayaq. Oradan bağlayıq da. Bu da.